Salam dostlar, necəsiniz? Xoş gəldiniz təzə vloga. Bu dəfə də sizlə maraqlı bir şeylər çəkib paylaşmağa çalışmışam. Banunun doğum günü, hazırladığım tortlar və s. və ilə axır. Neçə dəfə Kapitan Cookies'in yığmasını paylaşdım, reseptini soruşdunuz. Bir dəfə paylaşmağıma baxmayaraq hazırlamağıma reseptini. İstəyirəm bu dəfə qısa bir şəkildə daha göstərim sizə. Çünki biraz reseptində dəyişikliklər eləmişəm. Əvvəl yağla şəkər tozunu yaxşıca çırpıram mikserlə yağ ağarana qədər. Sonra da yumurtaları bir-bir üzərinə əlavə edirəm. Və təbii ki, bir çimdik duz mütləqdir. Kənarda 2-3 yemək qaşığı qatıq götürmüşəm. Bir çay qaşığı sodanı qatıqda qarışdırıb öldürüb. Yəni, resept uyğun dəyişə bilər. Burada resepti artırmışam deyə 2 çay qaşığı soda istifadə edirəm. Yumurtalar da ağarandan sonra üzərinə həmin bu qatıqlı sodanı və tvoroğu kəsməyə əlavə edirik xəmirə. İstifadə elədiyim kəsmik heç fərqi yoxdur. Faizi 5%, 9% ola bilər. Baxın, belə yumuşaqlıqdadır. Çalışın, iri dənəli tvoroqlardan istifadə eləməyin. Tam həll olmur içərisində xəmirin. Belə paçkada satılan 180 qram, 200 qramlıq tvoroq kəsmiklərdən istifadə eləyirəm. Firmanın önəmi yoxdur dediyim kimi. Onu da üzərinə əlavə eləyib, qəşəng qalır unumuz yerdə qalan. Bir də şokolad qırıntıları. Çox gözəl, dadlı bir tort xəmiri, peçeni xəmiri hazırlayırıq, kukis xəmiri. Unu əvvəldən ələmişəm, ələnmiş undan istifadə eləmək daha yaxşıdır təbii ki. 2 parçka şokoladı xırda qırıntılar şəklində doğramışam, onu da üzərinə əlavə edirəm. Yumuşaq, amma ələ yapışmayan nisbətən xəmir alınır. Çalışın, unu reseptdən artıq götürməyin. Çünki sonra qorşularınız möhkəm bərk alına bilər. Reseptə uyğun götürün unu. Və xəmir yoğurandan sonra bir yarım saat kimi soyuducuda dincəlsə yaxşıdır. Həm yağlı xəmirdir, daha bərkəyəcək, işləmək daha asan olacaq. Belə qəşəkcə xəmiri bir yerə yığıb, bir paketin İçərisində yerləşdirib soyuducuya verirəm, gözləsin. Bu da bizim kokis xəmirimiz. Soyucudan götürmüşəm. Qəşək. Təxmini 6 qat eləyərəm. Həmişə reseptdən elə bir tortun diametrinə görə 1 çündə, yarım çündə artıq qalır. Çünki resepti çox götürürəm. Belə 6 hissəyə bölüm. Bunu haradasa 18-20 diametrdə yayasıyam. O baxır torta yenə. 20 ilə eləsəz, arasında hələ mənim kimi 2-3 cür kremlə hazırlasaz, çətisi 3 kilogram yarım üstünün bəzəyini hesablamadan yenə qanaşınız adına belə olasıdır. Hamısı bir yerdə, yəni tort azı 4 kilo olasıdır, bəzəyiz adım üstündə varsa. Yox, 18-dən götürsəz 2 kilo yarım təxmin tortun kətisi olasıdır. Çalışıram ki, daha undan istifadə eləməyim. Çünki unu çoxaldıqca xəmirimiz quruyur. Əgər yapışsa, oxlova yapışsa, bir az duru yağ əlimizi oxlova yağlaya bilərək ki, yapışmasın. Salam, elə mən pişirəcəyim çağızların üzərində də yayasıyam. O şəkildə də diametrini kəsib sobaya yerləşdirəsiyəm pişmək. Şokoladını az tökəndə xəmirin rəngi ağ alınır. Amma şokoladı çox olanda, belə görsünüz, rəngi bir az qəhvəyi kimi alınır şokoladla. Həm də dadı da çox gözəl olur. Yəni, reseptlə eləyəndə daha dadlı olur tort. Şokoladın içində bol olanda. Mən 2 paket, ən azı 150 qram bu reseptdə istifadə elədim. Bu çağızlardan istifadə edirəm. Həm ballı tortda,
Sütlü qız tortunda çox rahatdır. Yəni ki, çox yuyuram, quruduram, sevirəm, təzədən istifadə edirəm, atmıram da. Belə həm biraz oxuqla, həm əlimizlə aça bilərik xəmiri. Oxuqla niyə üstündən geyirəm? Çünki düz olsun, hər tərəfi bərabər olsun. Belə kəsirəm forma ilə. Bu qalanları, qırağından kəsənləri də əgər ortasında şokolata görə yayılanda arasında boş yerlər qalırsa, ora yerləşdirirəm ki, belə deşikli olmasın qoş. Arada boş yerlər varsa, məsələn yayanda şokolata yapışır, dartılır, ayrılır. Bu şəkildə içini dolduram. Olur. Qəşək. Sılırsə, yerləşirsə, eyni zamanda 2 dənə, 2 dənə bişirmək olar. Mən elə eləyirəm, 2-2 bişirirəm. 2 dənə, yəni ya da indi bir dənə də belə qatlayasayam. O birini də bir çağıza yarayıb. Soba listində 2 dəfəyə bişirirəm. Belə qoyuram bişməyə. Tortunun kojları hazırdır. Krem çiz, karamel, şokoladlı krem istifadə edəsəyəm. Keçən vloglarda linklər paylaşmışdım. Yenə bu link, bu videonun məlumat hissəsində ətraflı linklər paylaşasayam kremi hazırlanması ilə bağlı. Çünki bir videoda hər şeyi uzun çəkmək olmur, çox vaxt gedir. Kiminə maraqlıdır, kimi vlog istəyir, kimi resept istəyir. Ona görə də əvvəlki linkləri atıram, yerləşdirirəm, məlumat yerinə daxil olub izləyə bilərsiniz. Bölürük. Dəyə baxın. Belə də tortun içindədir. Verəsin, yedin. Arkadaşlar, evin işi bitmir. Kuna işi bitmir. Çıxdım indi də evdə. Neçə gündür çöldən çıxmırdım düzü. Qəşə hava var imiş. O yazdan birinci şey almasın. İncəyimci zıla seçim götürüm. Nəsə mən qaydarım. Uşaqlar evdə dərs edirlər. Lentadayam, deməli maraqlı qablar var, qəşəkləri də var, hər şey cəhətdir. Hayıqçı, vaxtım yoxdur çəkməyə. İndi tez-tez alış-verişimi eləyim. Rəsul dəftər olasın ki, bazarlıq eləyəsə qavqaşqa baxmışsan yenə. Tələsirəm, lazımlı şeyləm alım. Bir-iki sabun zat götürmüşəm. Gözlərəm zat. Belə, indi gedirəm produktlar yerinə. Amma gözüm burada qalır, ürəyim burada qalır. Gəlcəm tezliklə sizə baxmağa, çəkməyə. Qablar zat da gətirdilər, bax. Aa, banu stakana gətirib qaytarası idi mək. Stakanlara baxdım, yadıma düşdü. 400 rublə. Varmışa bir dənə stakan almaq istəyirəm. Mağazda çox çəkiliş eləyə bilmədim. Elə gündəlik ərzaqlardan aldım. Səhərsi gündə Food City-yə getmişdik, meyvə almağa. Burada da Azərbaycan mağazininə tez daxil oldum. Görüm təzə nə yeniliklər var, nə qablar var. Bir-bir-iki dəqiqədə buradan fürsətli video çəkmək istədim. Həmişəki kimi yenə armudu stakanlar, milli süfrəmizə aid olan qab-qaşıqlar öz yerində, qəddanlar, belə bir iki şeylərdən çəkdim. Kompotlar, turşular, tutmalar, bu Azərbaycan yadımıza düşüb, hansı mürəbbəni istəyirdik, ay ondan olsa yerdik. Deyirsinizsə, gəlin Food City-dən alın, olmayan şey yoxdur burada. Yəni ev üsulu, ev bağlaması, hər bir şey satılır. Bura göz gəzdirdim. Buradan da alış-verişimizi eləyib qayıtdım evə. Evdə nə qədər işim var. Yemək bişirməliyəm. Salat, şirniyyatlar, tortu tamamlamaq lazımdır. Hə, mastikanı evdə özüm hazırlamaq istəyirəm. Çünki şəkər pudram var artıq. Belə bir kilo olub. Gedim bagajına getməyim. Bir də o gün hazırlamışdım. Xoşuma gəlmişdi. Sizə göstərim. Oy, oy. Baxın, mişqalar hazırlamışım balaca. İndi bir dənə də böyük mişka lazımdır. Mastikam çatmadı ona banun tortu üçün. 4 dənə belə mişkalar eləmişəm. Bunu belə tortun ortasına, qırağına keçirtmək istəyirəm. Ona görə balka keçirmişəm ki, belə torta yapışdırım deyə. Deyərsiniz, bu çubuq nədir? Bu da mişkalardır, baxın. Mastikadan
hazırlamışam. Mastika hoşuma geldi. Evde hazırlanan. O kadar da tadı oldu. Balla hazırlamıştım. Ballı ya da şeker siropu, glukoza siropuyla da istifadə edilmək olar. Balın, bu jelatindir. Balın əvəzinə. Mən balla elədim. Elə tadı oldu o jelatin. Belə insan yeməyə gəlirdi. Götürüb şirniyyat kimi. Bunları şokoladdan, molddan çıxartmışam. Maraldı formaları. Şokolad bücürlərlə maralları. Dedim ki, lazım olsa tortun üzərində. Deyim maral. Bu moldu çox hoşuma gəldi. Balaca maral moldu. Balaları da elə bilcə. Belə, indi bir dənə də içimişka hazırlayaram. Ondan ötər mastika belə azı 2-3 saat xaldelikdə qalmalıdır ki, özünü tutsun. Ona görə indi hazırlayım, qoyum. Deməli ki, lazımdır ondan ötəri. Keçən gün yarım kilogramlıq şəkər pudrasını hazırlamışdım resepti ilə. Haradasa 550 gram, 600 gram kimi mastika hazırlamışdım. İndi istəyirəm çox eləyim mastikanı. Biraz. Həm də başqa rəng də lazımdır. Tək mişka üçün yox. 2 kilonun hamısını işlətmək istəyirəm. Deməli, 500 gram üçün 90 gram bal götürmüşdüm. Mən sizə 500 gramın resepti məlumat bölməsində yazaram. Özüm 2-yə vurmuşam resepti. Deməli, 8 mənə lazımdır. Burada sudur. Adi, bu suyun 50 gram sudur. 1 kilogram üçün 16 gram da jelatin üstünə əlavə eləyəsəm. Qaşıqla nə qədər olur? İstəyirəm ki... Belə tərəzin üstündə siz də görün, qram olmayanlar üçün. 50 qram su götürmək çünki asandır. 200 qramlıq stakanın 4-də 1-i. 1 çay qaşığı. İki çay qaşığı. 3 çay qaşığı. Oldu 13 qram, bizə 16 lazımdır. Demək, 3 dolu çay qaşığı. Üç dolu yarım çay qaşığı. Bunu qəşək qarışdıraq, jelatini suda. Halal jelatin istifadə edirəm. Keçin dəvədə göstərmişim, səhv eləmirəm sizə. İnternetdən zakaz vermişəm. Mal əsasında, heyvan əsasında. Obesi jelatindən biraz gücü zəif ola bilir bunların. Ona görə qramdan daha çox götürürlər. Əgər halaldırsa, 3 qram, 4 qram daha çox bundan istifadə olunur reseptlərdə. Amma bəndə 180 bulumdur. Yəni ki, orta gücü. Adi magazin jelatin, magazində paçkada satılan jelatinlərdən istifadə eləmək olar qramla. Yəni, problem də öyle mastikanı hazırlamağında. Başqa reseplərdə deyə bilmər, amma mastika üçün istifadə eləyə bilərsiniz mağazada. Bu şəkər pudrasını da evdə hazırlamaq mümkündür. Mən sadəcə vaxtıma qənaət edeyim deyə hazır aldım. Bir də belə ələkdən keçirirəm ki, belə xırda hissələr qalmasın. Şəkər xəmirinin içərisində tam həll olunsun. Əgər evdə hazırlasaz, yenə də ələkdən mütləq keçirdin ki, pesok şəkər tozunun həll olmayan hissələri içində qalmasın. Baxın, belə heç olmasa ən azından hamısı həll oldu. Demək ki, bunun keyfiyyəti yaxşıymış, elə bir artıq bir şey yoxdur, gözümə dəymiş. Bunu da az ondan zakaz eləmişdim. Da 180 qram bal götürürüm. Bu qabımın için ağarmağına baxmayın. Çox əlimdən tutur. Çox köməyim olur. Belə tez bazar nəsə hazırlayanda qazın üstündə. Təzəsi də var. Biraz onun ölçüsü balacadır. Material da biraz nazikdir deyə. Bu daha yaxşıdır, rahat olur. 180 qram. İndi bu gedir, bu balı qoyuram qazın üstündə. Biraz əridirəm. Çox qaynatmaq lazımdır, biraz yumuşalsın da, belə durulsun.
Yumuşaldı. Qaynatmadım heç. Belə isitdim, qaynarlaşdırdım. İndi baxın, jelatin bəlkə, bərkən jelatini də birbaşa içinə əlavə edirəm. İçində özü açılasdı istəyirdi. Bir də kənarda isitməyə ehtiyac yoxdur. Məsələn, başqa şirniyyatlı reseplərdə biraz isidirsən, bunu da qaynatmaq olmaz. Gücü ölə zəifləyir. İsidib əlavə edirsən, amma isti bir şey əlavə edəndə də birbaşa əlavə eləmək bəsdir jelatin. Təmiz açıq içində. Bunları birləşdirəsəm, olarsa bizim mastikamız. Mastika, yəni şəkər xəmiri. Çox adam Azərbaycanda mastikaya martipan deyir. Martipan şəkər xəmirinin bir növüdür. Yəni sırf şəkər pudrasından hazırlanında mastikadır, şəkər xəmiridir. Martipan badamdan hazırlanır, badam unundan. Yəni o bu da öyle. O ad bu da öyle. Onu da bildirim istedim. Mastikanın bir neçə növü var, bir neçə fərqli. Biz ən sadəsi bundan işlədirik. Sonra mastika, şokoladlı mastika var. Figurların hazırlanmasında daha elastik, daha gözəldir. Məsələn, ondan istifadə eləmişəm, bir neçə dəfə hazır almışam. Özüm hazırlamamışam, nə yalan deyim. Onu da evdə hazırlamaq olur, elə çətin başa gəlmir. Şokoladlı mastikada, yəni həm dadlı olur, çox dadlı, həm də çox rahat, qəşəng figurlar düzəltmək olur, elastik. Qarışdırım bunu. Əvvəl qaşıqla, sonra da əlimlə qəşəng yoğurasıyam. Bu belə görünməyinə baxma, qarışdıqca aparır, qarışdırdıqca aparır. O vaxtda hazır olduğunu bilmək olur ki, rəngi daha təmiz açılır, ələ yapışmır, bu rəngdə qalmır. Mastikanı yoğurdum, qurtardım. Baxın, son mərhələdə stola biraz qağdal nişastası səpib, belə onun üzərində yoğurmaq olar. Belə dartılır, elastikdir, yumuşaqdır. Yəni, çox yumuşaq da deyil, normal. Mastikanı da hazırlayandan sonra 1-4-5 saat soyucuda saxlamaq məsləhətdir. Daha sonra istifadə eləmək olar. İstəsəniz boya əlavə edə bilərsiniz. Mən balının tortunu sizlə paylaşmışdım keçən vlogda. Əvvəl fikirləşirdim ki, belə bir şeyin üzərində yığaram. Çöp çubuqlardan düzəltmişdim. Üst hissəni də belə hazırlamışdım. Sonra xoşuma gəlmədi, ürəyimə yatmadı. Belə ki, çubuğun möhkəm olmadığını düşündüm. Əgər bunun üzərini, yəni 3-cü mərtəbəni falşiyarus eləmişəm, yalancı tort. Əgər onun üzərini də mastika ilə örtsəm, figur yerləşdirsəm ağır olacaqdı. Bu çubuqlar tortun üzərində qalmazdı deyə başqa bir yol fikirləşməli oldum. Bu bizim tortun 1-ci mərtəbəsi, kukis tortu. Qanaşla qanaşlamışam, tələsik də biraz. Nə eləmişəm. Qalan kremdir. Bundan bəzək nəsə fikirləşərəm. Baxın, belə bir şey düzəltdik. O birisi taxta yaramadı, boş durdu. Bunun başına 3-cü hazırladığı mərtəbəni yerləşdirəcəm. 2 qat padloşka arasına da belə bunu içərdən purjinlə sıxmışıq. Rəsul o birdən getdi, aldı bunu, çubuğu düzəltdi. Bunun üstünə tortu yığarsam. Mişkanı da həmin çubuqdan kəsdik, bu metaldan artıqdan. Onun üstündə yığdım, belə baxın ki, bunun üstündə, içində boş yer olsun, mişka qurusun, mastika quruyandan sonra tortun bura, ikinci mərtəbənin üstünə bu mişkanı yerləşdirəsəm. Yəni, mən sizə belə göstərirəm ki, hazırlamaq istəyən olsa, bir ideya fikir kimi. Mən bu şəkildə elədim, baxın, rahat içində tərpənir dəmir. Buradan çıxarıb, bura keçirdə biləsəyəm. Belə bunun üstündə hazırlamışam mastikanı, mişkanı dəmirin içində, tərpədə-tərpədə ki, içində yer ayırsın özünə. Belə də qurutmuşam.
Bu da üçüncü mərtəbə penoplastın üstündə yığmışam. Koronası, mişkasını da üstünə çeçirtmişəm. Bunu da ən üstdən belə çeçirdəsiyəm. Penoplastı bu. Əsl tort demək olardı. Sadəcə bunu belə bunun başında da padloşka əgər möhkəmləndirsək metaldan ya da taxtadan düz doyurmaq üçün eləmək olardı. Də altını belə deşiyə açmışam. Yeri hazırdır. Bunu belə çeçirdəsiyəm ən aşağı, ən üstdən. Yəni bunları sizə göstərirəm ki, hazırlanma zamanı videoya çəkmək çətin olur mu? Belə amma da heç olmasa göstərim. İstəyənlər hazırlamaq istəyən olsa bu formada tort. Şarlarımızı da uşaqlar şişdirmişdilər. Səhər tezdəndən dur bastıq rəsmdən. Belə bəzəmişik. Bir iki dənə dedi şeylər qaldı xırda. Я буду оставлять еду. Вот это что нам шамбала, что нам? Еду. У меня тауса сохнет. Тут у меня тауса. Ты шикарница. Тут шарик сидит вместе. Mərtəbə tortların yığılması maraqlı olanlar üçün bu hissədən də biraz çəkdim. Deməli, əsas ortadan keçən bir çubuq olmalıdır ki, bütün tortlara toxunsun, tortları saxlasın. Birinci mərtəbəni yerləşdirəndən sonra ikinci mərtəbə ilə birinci mərtəbənin arasında belə bir çubuqlar olmalıdır. Çünki üst mərtəbə alt mərtəbənin üzərində dayana bilməz, tort çöçər, ağır olar. Ona görə bu çubuqları belə tortun hündürlüyünə uyğun kəsirəm. Suşi çubuqlarından istifadə eləmişəm. İkinci mərtəbəni də padloşkanın, yəni altlığın üzərində tort yığılır. Həmin bu altlıq bu 5-6 çubuğun üzərində dayanır. Neçə mərtəbə olur olsun, hər mərtəbəni bu qayda ilə möhkəm yığmaq lazımdır. İkinci mərtəbəni də qoymazdan əvvəl bu ara qata bir az krem çəkirəm. Qanaş kremdən istifadə eləmişəm. Qanaş kremin özəlliyi odur ki, qanaş krem donur, bərkir, möhkəm saxlayır. Yəni bu iki qata bir-birinə, məsələn, bu tortu indi mən evdə saxlayasam, amma harasa göndərməli olsanız maşında, yol gedəsi olsa, tort aşmasın, möhkəm dayansın deyə bunu mütləq eləmək lazımdır. Tortlar bir-birini saxlasın deyə. Bu çubuqların üzərindən vurulan qanaş padloşkanı torta elə bil. Bana öncələrin verdilər səhər-səhər. Baxın, dayanadadır. Nə gözəl darbanı çiçəkləri. Sən rablardan istəmişdin. Bizə də qızıl gülü atdı. Dərsə girdilər. Bugün həm də Əlifba bayramıdır bana üçün. Bu bağım oldu işte. Hələ bu da bağının hədiyələri də var burada. Nələr var? Ay, stoy, tam, ay. Tam stoy. Heç nə açıb baxmaq istəyir. Ver gülü, bax. Hər şey var. Şokolatı. Şokolat. Bu stakana novogodnı. Kosmetikası. Bu da biri mıla düzəldir, biri də şey, obisinlə nədir? Yumru pat, suda patlayır. A, bomba çıxdı. Bu da skopkaları içində də. Bu da kan baxarsan. Razısan mı onu xoşa gəldi? Digit. Bu güllər şokoladdır, qəlibdən çıxarmışam, moldlardan.
krem de, mişqalar. Bu gül özüm düzeldendi. Bu da özüm düzeltmişim. Bu da moddan da. Bu aylar özüm düzeltmişim. Koronanda. Belə. İndi bura bu kadar artıq oldu. Təxmini götürmüşdük. Rəslu gözləyirəm. Gəlsin onu da kəssin. Bir də tortun son vəziyyətini sizə göstərərəm. Bu da tortumuzun son vəziyyəti. Da tam kadra sıxmır iş telefonu. Bu da aşağısı. Üstündən qalan kremə biraz da rəng əlavə eləyib güllər yazdım. Uşaq rəngləri də açıq mavi, açıq yaşıl, açıq sarı. Bir də cəhrayı. Belə. Nətər də? Bugün Banu'nun Əlifba bayramında salıblar. Deyirəm, o qədər günlər varkən təqvimdə. Ad günündən bir günə düşdü. Evdə işləri qoydum, qaçdım məktəbə. Dedim, orada da iştirak edeyim. Banu'nun göz yolda qalmasın. Əlifba bayramı keçirdilər. Amma çox maraqlıdır ki, Əlifba bayramını əsasən apreldə, yəni bütün hərflər keçib qutarandan sonra keçirərdik. Bunlar heç hərfləri də tam bitirməyiblər. Haradasa 10 hərf keçiblər. Yəni tam olaraq anlamadım ki, niyə belə tezləşib, nə bayramı keçirdirik. Birinci sinifler hamısı bir yerde keçirdirlər. Təxmini 6-7 birinci sinif var, səhv eləmirəmsə. Akt salına yığışırıq, belə konsert salına. Hər sinif çıxır, bir neçə mahnı ifa edir, şiirlər deyir. Hər sinif üçün müəyyən qədər vaxt ayrılır, haradasa 10 dəqiqə. Banu gelin sinifindən də bir neçə dəqiqəlik çəkməyə çalışdım. Banu'nun ifa elədiyi hissəni həm yadigar qalsın burada. Ad günündən bir gündə iki qat bayram oldu onun üçün. Hədiyələrini açır. Bu evi batırmadan nəyinsə içində elə torban zadım. Bunlar cipsdir. İçində xırda qaşlar var belə. Güya ki özün qazıb tapırsan da maraqlı gəlir uşaqlara. Sonra sonda çox sandıqçası var. Balacatına nə qoyursan. Qumral almışdım birisi belə. Ondan istəmişdi. Bundan da mən də iki tane aldım. Bu milvari çıxanı bir də bununla. Banuya. Bu da bombuçkası, sabınları. Bunlar əl işi də özün düzəldirsən. İçində hazırlıysan. Kosmetik naborudur bu Banuş xanımın. Dedik ki, kosmetikada. Yəni ki, belə... Yuyanda gedir də su da tərkibi. Bir də tərkibində bir şey yoxdur. Parafin, su, belə yüngül şeylər yuyanda. Allergiya zat verməyən. Həvəsini öldürsün, anasının şeylərdən əl çəkmir. Konfet şokolad istəmişdi bir də. Hə qızlar, getdim Əlifba bayramına, Banuşun, Banu da götürüb gəldi o göyə. İndi bir salat düzəldəsiyəm, yeməkləmə hazırdır, laq tezdənin durmuşdum səhərdən, 4-dən durmuşam, bir yemək azadı pişirim, təzə tortu tamamlayayım. İndi də salatları hazırlayasıyam. Nəsə ki,
sipariş qablar vermişdim. Onlar cəhdi qoyub, adı sizə göstərim təzə qablarımı. Salam. Salam, Banuş. Banuşun ad günüdür, Banu xanıma. Bir də Azərbaycanlı qız var. Var, Mədinə xanım səhifəsi var Instagramda, WhatsApp nömrəsi də var. İndi onu qeyd edirəm maraq olanlara. Türkiyədən sakal sötürür. Qaşıq, pastel, nədirsiniz? Onun səhifəsi qabama çıxmışdı Instagramda. Çox xoşuma gəldi. Qablar istədim. İki dənə sağ olsun göndərdim ada. Gördüm, ağlıma şəkər bura taxlava gəldi. Instagramda izləyənlər varsa da göstərmişdim, paylaşmışdım, demişdim. Çiy qablar nətərdir sizcə? Hə, sözüm yarım çıxaldı. Mesaj səsləri gəlir. Banu təbrik edir. Sağ olsun. Hamına təşəkkür edirəm. Təbrik yazan. İndi siz də yəqin yazarsınız. Sizə də bu başdan minnətdarlıq bildirirəm. Təbrikləriniz üçün. Salmışım əlimlə. Belə. Banu xanım. Qoymama düzəltsin. Sən də bax. Yapılsan. Gömlə qəşək qardı bu. Bu, qabı gördün? Acına qabaya dıxım. Eyni almışam da, 3 dənə banan ki, sola hərəsini bir başına qoyaq. Ya, mama bax, götürdüm qabını. Mən bu deyil, götürdüm qabını. Bunlar yüksünün, qəfə gələfilin yuyardım, sonra evi yoxsa, belə yedim, sonra yuyaram. Selim içində şirniyyat yığaram, baxarsız görək, solduğum tərcərimi. İnstagramda, internetdə, məsələn, nəsə alış-veriş eləmək biraz təhlükəlidir, bilmirsən kimdir, nəsdir. Amma belə Azərbaycanlı xanımlar olanda, tanışlar öz millətimiz olanda nisbətən daha yəni, tanınan bir insan olanda tanışlıqla, daha arxayın olursan, nömrəsinlə danışırsan, əlaqə saxlayırsan, yəni ki, da burada aldatmaq söhbəti olmur da. Bilirsən ki, 5-ci əlasdır, pulun batmayasdır, ya gətirir, sonra pulun versən, ilkin ödəmə eləmirsən, o baxımdan. Keçən dəfə mən Səmranı tanıtmışdım. Nə qədər yazdı ki, YouTube-dan deyir, nə qədər alıcılarım gəldi deyir, sənin bloqundan izləyənlər mənə. Hamısına salam söyləyirəm burada. Sağ olsunlar, xətirlər əziz olsun. Mən qabları yığan müddətdə istədim sizi Instagram səhifəsi ilə tanış eləyirəm. Madina Home belə yazılıb. Linkini də yerləşdirəcəyəm aşağıda şərhlər bölməsində. Bir neçə şeyləri göstərim dedim. Qoy yataq dəstləridir, süfrələrdir, qab-qacaqdır. Yəni tam bir qadının evində görmək istədiyi əşyalardır. Rusiyanın bütün şəhərlərinə çatdırılmaları var. Yenə də maraqlananlar, mənim kimi həvəssər olanlar girib baxa bilərsiniz, abunə ola bilərsiniz. Suallarınız varsa soruşa bilərsiniz istədiyiniz qablardan, istədiyiniz çeşidlərdən, hətta burada şəkildə görmədiklərinizdən də. Yəni, Türkiyədən gətizdirirlər, hansından nə istəsəniz. WhatsApp-da da yazıb əlaqə saxlaya bilərsiniz Mədinə xanımla. Köməyiniz olacaq. İnanın ki, razı qalacaqsınız. Hə, yığdım axırçı. Təzə qablarım bu da. İndi içində yığım. Nətərdir? Qoşuzlu cəldi. Yenilik olsun stonun üstündə. İndi içi mərtəbəllər həmişə qoyardıq. İndi belə şeylər də get-gedə formasını dəyişir. İki mərtəbəli boş qaplar kimi. Heç nə ləpə, nə bilim, şirniyyat, nə desən qoymaq olar stonun üstündə. Görün, mən nə yığıram. Burada şey eləmişəm. Kartoşka şirniyyatı olur. Sukşonka ilə, şokoladla, bisküvitlə. Onlardan hazırlamışam. Biraz onlardan yığaram. Bir də zəfir yığaram. Bir gözünə də fikirləşmişəm ki, iki dənə o başa, bu başa. Mədinənin səhifəsini qeyd edirəm, rəy bölməsində sabitləyirəm birinci rəydə. Həm WhatsApp nömrəsi, həm Instagram adresinə girin, baxın. Əsasda burada yaşayanlar, Rusiyanın hər yerinə çatdırılma var. Azərbaycana bilmirəm, var ya yox, Türkiyədən gətirirlər. Hər şey var, gördüyünüz kimi, bayaq videoda göstərdiyim kimi. Yəni, etibar elinə olunası bir qızdır. Bütün suallarınızı da cavab verəsdir, nə rəy öz istəsə. Gətirir, evə də dostavka göndərir. Belə. Bu gün danışım ədində
Bunu biz koyduk uşaqlar için. Belə də işte oldu. Yine ata banışa gül aldı. Şey. Bir de bize dur. Mama da şey. Yemek pişir. Aş. Aş dəmliyirəm. Plov. Salatdır. Bu çok tatlı salatdır kızlar. Suxarik. Qırmızı soğan, çayı yarpağı var içində. Sonra mal əti var, pomidor, xiyar. Hələ sosunu tökməmişəm. Soya sosu, mayonez, soya sosu. Bir də yağ qarışdırırsan, duru yağı üstünə gəzdirirsən. Çox dadlı salat alınır. Başqa da var içində. Bir də pendir, ha, pendir çorbadan keçirtmişəm. Yumuşaq pendir. Qəşəng salatdır yəni. Bunları düzeltmişim. Stalişni, paytaxt salatıdır. Bu da göbələkli biber salatıdır. Süzmə şüyüd. Məşhur olmazsa olmazımız. Stolu hələ yığmamışıq. Şirniyyatlar çölü hazırlayıb qoymuşam. Mürəbbə, konfetti, zatlı, belə şeyləri. Görək, kızlar gözləyirəm. Gəlsinlər, oturaq. Aş gözümə az gəldi. Biraz da suya qoymuşam düyü. Şey biraz şişsin. Onu da dəmləyim. Burada da oy qaladı. Çevir. Burada ləvəndilərdir. 2 dənə cücədir. Altında da bu tərəf göbələkdir. Bu tərəf kartoşka bişməyə qoymuşam. Aşın qarası da hazırdır. Səhər hazırlamışam qiyməli. Bir dənə pişirmişdim. Qiyməli aş, ləvənci. Bir dənə pişirmişdim. Bir də badımcan pomidor dolması hazırlamışam. Я всё понимаю. Мне не хочется. Yeməkləri simaya qoymuşam. Biraz isinsin. Yaxşı olur, 5 şorba alalım. Tamam. Şorba alanda biz məlumat qoşmaq gəl. Попробуй. Рассказывай, она даже ела. Попробовала уже, понравилось. Салам. Хош келмисиз, сага кетимиз. Приходи, Валерий. Я поняла. Присаживайся. Нет, я ухожу. Нет. Я больше не могу. Почему? Я больше не могу есть. Надоели вас со своим разговором. Нет, почему? Они и так, и так вообще. Я, честно говоря, и, может быть, те гости. Не-не, присаживайся. Не, успокойтесь. Спасибо вам большое. Девчонки, вы очень милые, хорошие, доброжелательные. Спасибо большое. Спасибо. Я говорю, я соседи дружу. Черные, белые, красные, коричневые яблоки. Gəlin, qonşu, gəlin. 7 il bundan qabaq Natavan'a tanış olmuşam. Gəlin, siz də vloga çəkək, qonşu. Hadi tanış olmuşam Natavan səninlə. Podyezdə. Natavan gəlirdi, mən gedirdim. İlk dəfə mən getmişəm onlara. Düşkəmsən bizə. Sizə niyə gəlmişim? Su gəlmirdi, bilmirəm, yoxsa internet, bilmədim. Telefonum da yox idi, nömrəndə, qatı nə olsa. Hə, rəsuldan soruşdum, dedi, bilmirəm niyə gəlmir. Su gəlmirdi, nə? Mən də qatdım, qapılarını döydüm, 8-də olan dədə. Yox, düzdürmədim. Birinci, ilk dəfə balıca evdə qalırdınız təzə gələndə. Sonra qatdınız 12-yə, sonra təzədən yenə düşdünüz 8-ə. 8 il oldu. Ha, əvvəl balaca çürsünüz, yuxarıda remont edirsiniz. Sonra qal, məndən soruşursan, mən yaxşı qoşuyum. Sən maşallah, o yaxşı bir insanlar da. Mən qalxdım, ha. Çünki o, haqqəsat yadımda da, qalxdım da belə.
Aldı çörek ne dedi? Koymaz mı kütle? Değdi. Ya hiç ne? Soruştum çay konuşuyor. Ne tersen Aycın ne var ne yok. Ne yakışı buradasınız. Ne bu su gelir size. Su behanesinden kalkmışsınız. Mən xanlamaq istəyirdim. Mən tanış olmaq istəyirdim. Mən çox istəyirdim. Ha, suyu soruşdum. Üstü də gəlirdi bizə. Gəlmədi. Əsas. Yenə də gəlmədi. Tanış olmaq. Zaten su bahanəsindən gəlir. Mənə tanış olmaq. Soram, sən indi xoşbəxtsən mənə tanış olmağa görə? Əlbəttə. Yaxşı gün. Sonra medisinin arasında kalmıştım. Tanımırdım. Hiçmirdim. Ben Acun tanımırdım. Sonra biz Bakı'ya gittik. Sonra geldik. Deysen gelenden sonra. Yok. Aydan'ın ad gününden qabaq. Aprel idi de. Biz tanış olduk. Sonra Aydan'ın ad gününe geldim ben. O şekiller var benden. Mən Bakıya yayda getdim ona görə. Aygün də getmişdi. Ay sağ ol, ay sağ olun da. Bakıya getdi ona görə. Amma Natavanla Plaşatkada. Mən sənə tanış olanda, bəli, bəli. Sən Azərbaycanlı padurqalan yox idi? Mən olmuşam. Mən tanıyanların hamısı başqa millət. Onun qonşuları festivalın olimpiskidə olub. Hə. Tərəfdən nədən yox idi? Nədən çıxarıydı? Ben özüm de Azerbaycanlara geldim. Sonra namısıyla oturdum sohbet edeyim. Sizi tanımış olmamışlarla Tatyana'nın farkında. Sonra da sizi gördüm. Onları unuttum. Ben ama hiç kimle. Heç kim, heç istəmirdim burada qalmaq. Nara, köhnə evimiz istəyirdim. O keçə bilmirdi. Gedirdim, nə qoyurdular ki, gedim. Pəri ilə mən örgəşə bilmirdi. Son çıxdı. Son çıxdı. Sizi tanımırdım ki onda. İndi tanıyırsan ki. İndi işte, indi başqa məsələ. Onda hə, çox darıxırdım. Deyirdim, ay Allah, buranı istəmirəm. Pəri ilə mən örgəşə bilmirdik. Nasıl Natavan xanım. Mən həyatlarımda Aycun xanım. Sonra YouTube-da açdım, sonra məşhur oldum. Yaxşı bizim başı yaxşı vaxt keçmişik. Doğrudan. Bu 7 ildir. O bir məsəl var, üçümüz deyin ağıldayıq deyə. Doğrudan. Ona görə deyirəm. Məsələn, bir şey istəyiriksə birimiz demirik ki, o nədir? Yox. Sırazı, eləyək. Məsəl üçün, biz tərəfdə, mamam münasibətlər, mamamın qarşılıqlı. Azərbaycanlılar şeylər, belə qadınlar da, o yaşına uyğun hamı məndə dostluq oldu, məndə olmurdu dostluq. İndi mənim üçün ona görə də, iki dənə belə, elə belə, o da elə deyim ki, yaxın getdi, gəldi, siz kim olarsınız? Yoxdur mənə elə, məsəl üçün, bir tərəfdə belə. Gələn gəldiğim yerin adını cəlləyə, gələ bilərəm, bir də pərvanə gələyə bilərəm. Amma çox da yoxdur. Bizim içimizdə ən abşit elinə Aycundur. Məsələn, Aycunun tanışı çoxdur. Mən yox. Mən yox amma, mən yox. 3-4 nəfər yanımda olsun ki, mən də çox. Sən maşallah. Yolla gedirik, hamı ilə salamlaşır. Deyirəm, Aycun, bu kimdir? Plan kəs. Plan kəs. Aycun, Aycun, əlim. Mən 7 yaşım var idi, biz abamın eskiyə gələk. Həmə xalamama gəldi, Azərbaycandan Yo, yaxşı. Elnarə, mən fotoqrafda qalmışam qonşularımdan. Çox yaxşı olub burada. Böyük qarşılığında çox yaxşı olub. Hadis çox yaxşı qonşular var burada da. Mən də 19 korpus oraya. Bina yaxşı bina da. Onda mən. Orada da mən. Birinci deyəsən, bu bina idi də. Girən qaza sinəsi olub. Ne, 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 aşağıda. 16-1 olub, 16-2 olub. 14-1 olubsa, 14-2 olub. Birinci aşağıda 2-2-si dikildi. Sonra. Bəs də? Ben dedim sen çocuğun tezde var da bir şey yapmışlar. Yaxşı da. Çok yaxşı. Çok istiyor ustalar. Ne bu der? Sen de ye, pəri de yesin. Basayım oraya. Akşam da ben. Dere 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 dere.
O gün olsun gelinliği tortu. Ay maşallah. Ay maşallah. Aslında institut tortu. Allah koysa. Sonra gelinliği. Ha tabi. Yaratmışsın. Maşallah. Allah. Maşallah. Hala ben değilim. Düşkala şeydi. Niskidonlu. Ne? Düşkala çıkartmışım. Abone abone abone. Bir de bunlar moltan çıkartmışım. İki tane maralı kalan. Allah. Bitirdim. Не трогай, не трогай, не трогай. Это вам бугабларын тезеди. Не кешек габларым бар. Чок рахат. Чок кешек görünür. Instagram sayfası neydi hanımın? Atarım linki. Ha, linkini paylaşarsan kızlar görsün, bilsin. Çok keşekti. Смотрите. А мама мне показала, это телефон. Это телефон? Смотри, какая красота, правильно? А твоя мама умеет такой торт делать? Конечно, нет. Как эту маму умеет? Золотые руки. Это золотые руки. Замечательный торт. Это очень вкусный торт. Я прям на 100% уверена, что он очень вкусный. Мы сюда пришли из-за него только. Все увидели в статусе. Рами, иди сюда. Иди сейчас, Рами, дуйте на нас. Как увидела торт, сразу с работы бежала. Прибежала сюда. Ты что хочешь? Мы не отогибали. Сладкоежка нарехала. Сладкоежка бирамель нарехала. Такая сладкоежка, которую свет не видит. Ушахла нам с Нураевым коллектив. Днем рождения! Днем рождения! Днем рождения, Бану! Днем рождения, Бану! Днем рождения, днем рождения, днем рождения, Бану! Днем рождения, днем рождения, днем рождения, днем рождения. Şəkil çəkdimə mərasimi. Nə deyirsən, Nadan? Bir də de. Bir də bu boyda tort pişirməyəcəm, gəlin. Pişirəsən, pişirəsən, inşallah. Xaraşı. Qızlara bir telefonu, gəl. Balına. Kusuna. На мастерку не похоже. Не похоже? На что похоже? Бал. Бал, да, так я, да? Мама, хотя бы сильно. Нет, сучишься. А была мне сучишься торт. Не сучишься, сейчас я иду. Честно, да или честно? Это мастика. Мастика? Мастика, не мистика. Мастика. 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 У вас там ударение другое, а у нас другая. Без нее не индексит урусцус. Урусский язычный сус. Бах, ты можешь
Это типа как... Я знаю. Фруктовый надо? Бананан, шейда. Мусс. Черника, беда. На фамильской баге кетерзе. Это муссовый торт. Мне кажется, этого ребенка не могу ли... Зачем ясно сосать? А крем творожный? Крем сосать. Что надо бы? Канаш. Блин, у меня шоколад. Папа с мамой. 600 рублей. Бану сади. Халал хошносы. Тарелку возьми. Kokus İlyas'ın ad gününde de. Ben ne yapayım? Mama bandı mı? Gidem. Bir de tortun başı gayet. Gülşen ne? Bunu bir o. Bu plastik mi? Ne yapacaksın? Розовый на идем. Шарик. Форма на шарик. Və sizlə bir vlogun daha sonuna çatdım. Bəyəndinizsə bəyən işarəsinə basmağı unutmayın. Suallarınız olsa buyurub yaza bilərsiniz. Cavablandırmağa çalışacağam. Sağ olun ki, izlədiniz. Sağ olun ki, bizimləsiniz. Hər birinizin evində xoş günlər, gözəl günlər, gözəl anlar arzulayıram. Sağ olun, sağlıqla qalın. Hələlik.